Hoş gördük sizleri, əziz həkim işi izləyiciləri, tamaşaçıları. Mən doktor Günayın təqdimatında həkim işi efirdədir. Çox ümid edirəm ki, hamı yaxşıdır, hər kəsin əhval ruhiyyəsi yerindədir və bugün iş günümüzün sonudur, sabah həftə sonudur və xoş istirahətlər arzu edirəm hər kəsə. Amma bu arada karantin qaydalarını da pozmamaq şərti ilə, sosial məsafəni qorumaq şərti ilə. Proqramımızın sponsoru Brizel Göz Klinikası. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü iğnəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyə eynəkdən ömürlük qurtula bilərsiniz. Glaukom çəp gözlü, keratokonus, blefaroplastika, ptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz xəstəliklərinin diaqnostikası və müalicəsi uğurla həyata keçirilir. Ünvan Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012-541-1900, 055-551-2400, Instagram səhifəmiz Brizel alt xətt klinik. Bugün birinci qonağımızla çox vacib, çox yararlı və çox qlobal bir problem olan, gənc ailələrin problemi olan, evlad həsrətində olan, hər bir ailənin problemi olan sonsuzluq mövzusunda danışacağıq və ümid edirik ki, bu problem hər bir ailədə öz həllini tapsın. Amma bunun üçün nə etmək lazımdır, nələrə fikir vermək lazımdır? Bunların hamısını biz qonağımızla müzakirə edəcəyik. Mövzumuz sonsuzluq və ekstrakorporal mayallanmadır. Qonağımız tibb üzrə fəlsəfə doktoru, mərkəzi klinik xəstəxananın cərrah, mama ginekoloqu Mehriban xanım Musayevadır. Xoş gəlmişsiniz doktor. Çox sağ olun. Və canlı bağlantı nömrəmizi də demək istərdim ki, doktora bütün suallarınızı ünvanlaya bilərsiniz. 012-404-3110 və Instagramdan bizə qoşula bilərsiniz. Həkim alt xətti işi. Necəsiz Mehriban xanım? Çox sağ olun, Günay xanım. Gəlin elə vaxt itirmədən mövzumuza başlayaq, çünki mövzu böyük mövzudur və gəlin başlayaq, sonsuzluq nədir? Ümumiyyətlə, sonsuzluq, əgər evli cütlük uşaq istəyirsə və bu bir il ərzində hamiləlik alınmırsa, buna sonsuzluq deyilir. Sonsuzluq qadın və kişi faktorlu sonsuzluq olaraq, yəni ən böyük klassifikasiyası budur. Yəni qadın səbəbindən bu təxminən 40% tutur, kişi faktorlu sonsuzluq bu da təxminən 40% tutur və səbəbi məlum olmayan, yəni səbəb var, amma bugünkü tibbi üsullarla biz onu aşkar edə bilmirik ki, bu da təxminən 15% əhatəsindədir. Ümumiyyətlə, sonsuzluğun həllini dedikdə birinci problemi çözmək lazım, yəni problem hardadır və düzgün və vaxtında müalicə etmək lazım. Müraciət edən ailə cütlükləri bizdə etap-etap müayinələrdən keçirilir və əgər ehtiyacı varsa və göstərişdirsə, o zaman onlara ekstrakorporal mayalanma tətbiq edirik. Ümumiyyətlə, sonsuzluğa görə müraciət nə vaxt olmalıdır? Nikahdan öncə və ya bizdə adətən olunan kimi nikahdan bir ay, iki ay sonra? Əslində, nikah əgər hamiləlik planlaşdırılırsa, bu zaman nikahdan öncə müraciət etmək olar. Bəzi, yəni ginekoloqa gedilməsə də bəzi analizlər vermək lazımdır. Bizdə Azərbaycanda ümumiyyətlə dövlət proqramı olaraq talasemiya xəstəliyini Azərbaycanda bitirmək üçün dövlətimiz tərəfindən bu hemoqlobin elektroforezi analizi götürülür. Bu çox önəmli bir analizdir. Yəni bu bizim üçün ən əsas analizdir. Çünki bununla biz Azərbaycanda talasemiyanın qarşısını irəlidə alacaq və demək olar ki, yəni əgər biz evliliyi planlaşdırırıqsa, uşaq ailə uşaq planlaşdırılırsa, birinci bəzi genetik xəstəlikləri inkar etmək lazım. Bu da hər ölkə üçün endemikdir. Bizim üçün talasemiyadır. Yəni onu dövlət tərəfindən yoxlanılır. Digər kiçik analizlərdir ki, bunları da çox vaxt xəstələr özləri bu gün yəni artıq maariflənmə gedib xəstələr məsələn bizə müraciət etdikdə bəziləri evlilikdən öncə də bilir ki, problemi nə olduğunu. Bəli. Amma yanlış yönəltmələr, yanlış həkim müraciətləri, yəni düzgün istiqamətdə getməmək onların
sonsuzluq problemlərini ciddiləşdirir və vaxt itkisinə səbəb olur. Mərhaba xanım, siz qeyd etdiniz ki, 40%-a yaxın qadınların üstünə düşür. Bəs kişilərdə nə problemlər olur və onları istərdim ki, etap-etap anlaşılır ki, hər kəs bilsin ki, tək qadınları müayinəyə yox, bəylər də müayinəyə vaxtında getməlidirlər. Kişilərdə, yəni sperm faktorlu sonsuzluq dedikdə, burada spermin miqdarının az olması, hərəkətliyin az olması və yaxud ümumiyyətlə olmaması və yaxud ölü spermin olmasıdır. Bunun da müalicəsi müasir dövrdə yalnız ekstrakorporal mayalanmadır. Bunu da xəstələr illərlə, bizim ən böyük problemimiz, siz də indi həkimsiniz, özünüz bilirsiniz ki, gec həkimə müraciət etmək nə deməkdir? Yəni, əsas vaxt itkisi, problemin dərinləşməsi, yanlış əməliyyatlar, düzgün olmayan müalicələr problemi daha da ciddiləşdirir və bizim də böyük, bizə də böyük problemlər yaradır. Məsələn, tibb yerində dayanmır, hər gün yeni bir üsullar çıxır, artıq illərdir, yəni 20 ilin üzərindədir, TES deyilən əməliyyat var, yəni spermi olmayan xəstələr evlat sahibsiz qalmırlar. Onlar vaxtında, yəni heç bir dərman içmədən, heç bir əməliyyat keçirmədən lazımsız. Onlar ekstrakorporal mayalanma mərkəzinə müraciət etdikdə ekstrakorporal mayalanma və artı TES əməliyyatı ilə evlat sahibi ola bilərlər. Amma bu xəstələr illərlə dərman içir, illərlə bəzi əməliyyatlar keçirir və qeyri-düzgün müalicələr onların vaxt etkisinə gətirir, çıxardır. Artıq onlar bu mərkəzə müraciət etdikdə, biz bu əməliyyatı tətbiq etdikdə onlarda da sperm əldə edə bilmirik. Və yaxud, məsələn, daha bir geniş qrup var. Burada spermlərin morfoloji cəhətdən pis olması, yəni bəzi göstəricilər var, normada 4%-in üzərində olmalıdır. Bunun aşağındasıdırsa və əgər nəticə əldə edə bilmirlərsə xəstələr, o zaman yenə ekstrakorporal mayalanma mərkəzinə müraciət etməlidir. Bəzən xəstələrdə ölü spermlər olur. Yəni, bu da çox geniş yayılmış spermdir, yəni hərəkətsiz ölü spermlər olur. Bunlar üçün ekstrakorporal mayalanmanın host deyilən bir metodu var. O artıq bir neçə ildir var və bizim klinikada da tətbiq olunur. Bunun vasitəsilə biz o spermləri xüsusi mühitdə saxlayaraq, onların içərisindən və həm canlandıraraq, həm də canlısın seçib, onlara yenə də ekstrakorporal mayalanma tətbiq edə bilirik. Hürmətli tamaşaçılar, qeyd edim ki, Mehriban xanım çox uğurla ekstrakorporal mayalanmanı həyata keçirdir və yeni bir kampaniya var. Kampaniyası haqqında sizin nəzərinizə çatdırmaq istərdim ki, tibb üzrə fəlsəfə doktoru, mərkəzi klinikanın cərrah mama-ginekoloqu Mehriban Musayeva ekstrakorporal mayalanma kampaniyasını davam etdirir və ekstrakorporal mayalanma müalicəsiz, dərmansız 1840 AZN və dərmanla isə 2800 AZN təşkil edir. Mehriban xanım, siz düz qeyd etdiniz ki, onlar gecikirlər, yəni ki, ailələr və ya bəylər vaxtında müraciət etmirlər, yalnız xanımlar bu problemlə müalicəni araşdırma, əslində problem elə beyin özündədir məsəl üçün. Və onlar dərman uzun müddət elə və bədəndə də yan etkiləri onların çıxır da. Yəni ona görə Əlbəttə. Və ona görə bu mayalanmanın da əmələ gəlmə, tutma şansı da azalmış olur. Bəli, ümumiyyətlə ekstrakorporal mayalanmadan daha yaxşı nəticə əldə etmək üçün birinci faktor həmişə qeyd etdiyimiz kimi qadın yaşıdırsa, ikinci faktor evlilik müddətidir. Nə qədər evlilik müddəti, yəni sonsuzluq müddəti artırsa, bu zaman həmin xəstələrin keçirdiyi həkim müraciətlərin sayı artır və bu xəstələrə yanlış prosedurlar o qədər olur ki, bunların əgər məsələn bir boru faktorlu sonsuzluğu vardırsa, mütləq onlar bir əməliyyat keçirir və bunlarda artıq yumurtalıq faktorlu sonsuzluq, yəni yumurtalıq rezervinin aşağı düşməsi ilə müraciət edirlər. Bu, yəni dediyimiz kimi, bizim də işimizi geri salır. Ondan başqa, yəni işimizdə daha müsbət nəticələr əldə etmək üçün laboratoriyanın tam təchizatlı olması lazım. Bu da bizim xəstəxanada qeyd elədiyimiz kimi xüsusi mikroskoplar olmalıdır. Bunlar vaxtı-vaxtında yenilənməlidir. Və yaxud, məsələn, bizim klinikada embriyoskop dediyimiz cihazımız var. Onun vasitəsilə biz xəstələrə düzgün embriyon seçimi edə bilirik və bu da hamiləlik şansını artırır.
Bir de xəstələr çox vaxt bizə müraciət edir, məsələn, transfer günü üçün. Hər gün, məsələn, biz xəstələrlə ekstrakorporal müayinə etdikdən sonra xəstələrlə embriyo sayını, köçürəcək embriyo sayını və yaxud embriyon transfer gününü xəstələrlə də bölüşürük və bu zaman xəstələr çox vaxt blast transferi istəyir və doğrudan da, əgər xəstənin embriyonu blastsa çatırsa və əgər keyfiyyətli blast transferi edə bilərsə, bu zaman hamiləlik, yəni 80%-ə yaxın hamiləlik əldə edə bilirik. Bu da yenə dediyimiz kimi, əgər doğrudan da keyfiyyətli blast ola bilərsə. Çünki hər xəstənin və hər yaş qrupunda embrionlar bu 5-ci günə çata bilmir. Burada da düzgün seçim etmək lazım. Xəstələr, hər xəstəyə, məsələn, yumurta sayı azdırsa, bu xəstələri illa blasta çatdırmağa ehtiyac yoxdur. Çünki biz nə qədər də yaxşı şərait yaratsaq da, bu ana mühiti qədər, yəni uşaqlığın mühiti qədər mühiti hələ də yarada bilməmişik və hər xəstə individualdır. Yəni, hər kəsə eyni protokolla getmək olmaz. Xəstəlik yox, xəstə var. Yəni, belə yanaşmaq lazım ki, müsbət nəticəmiz də artsın. Bu haqda danışarıq. Mən istəyirəm, bəylərdə olan problemlərin bir daha qabardaq ki, yəni nə vaxt onlar da bu mayalanmaya müraciət edə bilərlər? Əgər spermoqramda 5 milyonun altında sperm varsa, xəstəyə heç bir müayinə metodu kömək etmir. Yəni bunun yalnız heç bir aşılanma, yəni uşaqlıq daxili inseminasiya və yaxud başqa digər müalicələr nəticə vermir. Və bunlara yalnız ekstrakorporal mayalanma tətbiq etmək olar. Sperm hərəkətliyi zəifdirsə, spermdə morfoloji cəhətdən problemlər varsa və ən böyük də dediyimiz kimi xəstədə spermin ölü spermdirsə, bunlarda heç birində başqa digər müalicə metodu effekt vermir. Və ən əsası, bax, bizim bizdə hər birimizin övladı var və qadınlar oğlan uşağı sahibi olduqda onları özləri bilirlər ki, məsələn, bu uşağın problemi nədir? Yəni, əgər kriptarxizm problemi ilə uşaq doğulubsa və yaxud bu əməliyyatı keçiribsə, bu nə deməkdir? Yəni, xayaların vaxtında aşağıda olmaması. Yəni, bu əməliyyat əslində bütün dünyada 6 aya qədər olunur. Körpələr üçün. Ən gecə 1 yaşa qədər. Bizdə bu əməliyyatın vaxtı çox gecikir. Yəni, 5 yaşa çata bilir. Artıq 5 yaşa çatdıqda bu əməliyyat spermin irəlidə əmələ gəlmə faizi sıfıra yaxınlaşır. Ona görə 1 yaşında əməliyyat olunubsa bu uşaqlar, onlar vaxtında, yəni heç evlənməsi şərt deyil. Vaxtında bunlar həkimə müraciət edə bilərlər və əgər sperm yoxdursa, bu zaman test əməliyyatı ilə bu spermi əldə edib, dondurub illərlə saxlamaq olar. Bəzi onkoloji xəstəliklər var. Onlar, məsələn, o cavan kişilər radioterapiya və yaxud kimioterapiya alası olurlar. Bu zamanda bunlar bu spermi dondurub saxlaya bilir. Biz illərlə saxlaya bilirik və heç bir zədə almadan irəlidən onların öz övlad sahibi olmalarına kömək edirik. Bir də bizdə, məsələn, ən çox istifadə etdiyimiz metodlardan biri PGD və NGS dediyimiz metoddur. Bu da bəzən xəstələrdə baxmayaraq ki, ekstrakorporal mayalama edirik və yaxud özləri də hamilə qalır. Bəzən bunlarda düşüklər olur və yaxud hamiləlik müəyyən həftədən sonra inkişaf etmir və yaxud yenə də embrionlar müəyyən həftəyə çatır. Bu zaman bunlara da bu dediyimiz PGD və yaxud NGS metodundan istifadə edirik. Bir də, məsələn, bayaq toxunduğumuz mövzu, talasemiya xəstəliyi. Bizim xəstəxanada bu xəstələr üçün çox geniş müalicə spektri var. Bunlar üçün biz, bilirsiniz ki, bizdə talasemiya mərkəzində sümük iliyi transplantasiyası bu xəstələr üçün təmənnasız olunur. Biz də öz tərəfimizdən həmin ən gözəl donor bacı və qardaşdır. Amma bəzən bunların bacıları da talasemiya daşıyıcısı və yaxud uyğun olmur. Və biz onlar üçün həmən bu dediyimiz ekstrakorporal mayalanmayla sağlam donor əldə edə bilirik. Həm bu ailələrin
anneler talasemiya hastalığı olmayan evlat sahibi olurlar, hem de evdeki hasta uşağı için donor olur. Bu mevzu bizde, hastalar bundan habersizdiler. Onlar illerle qan transfuziyaları edirlər xəstələrə, öz uşaqlarına və bu da müəyyən yerə qədərdir. Yəni bundan sonra, müəyyən yaşdan sonra onlarda digər problemlər meydana çıxdığı üçün çox vaxt onlar öz övladlarını itirirlər. Ona görə də yəni vaxtında yenə onlar hələ ki uşaqda ciddi problem yaraş əmələ gəlmədən və bu valideynlərin yaşı ötmədən, yəni biz də ekstrakorporal mayalanmanı müəyyən yaşa qədər edə bilirik və əsas da müsbət nəticə 35 yaşa qədər daha yaxşıdır. 40 yaşdan sonra hamiləlik nəticələri çox dramatik şəkildə aşağı düşür. Ona görə həmin valideynlər məsələn övlad sahibi olur, məsələn 25 yaşında, o məşğul olur o uşaqla, onun xəstəliyinə və anlayanda ki, buna başqa kömək yoxdur. Müraciət etdikdə artıq ananın öz yumurtalarını toplanmaq şansımız düşür aşağı və ona görə də sağlam donor əldə etməyimiz düşür aşağı. Vaxtında müraciət etsələr, yəni artıq bir yaşında onlar bilirlər ki, bu uşağın talasemi xəstəsidir. Onlar vaxtında müraciət eləsələr, həm bütün bu problemlərdən qurtula bilərlər, həm uşağı sağala bilər, həm də yeni sağlam övladları ola bilər. Yəni, vaxtında siz nəzərdə tutursunuz ki, vaxtında müraciət eləsələr yenidən ana olmaq üçün sağlam uşaq. Sağlam uşaq və evdəki olan uşaq üçün biz, məsələn, bilirsiniz ki, bunlar bu sümük iliyi transplantasiyasında genetik uyğunlaşma olmalıdır. Biz həmin embriyonlar, bu həmin qadından yumurta topluyuruq və ekstrakorporal mayalama etdikdən sonra onlara xüsusi metodunun HLA matching edirik. Yəni, xəstə uşağın, ananın və atanın qanını götürürük, onlardan həmin genin eksonunu təyin edirik, yəni hansı talasemi geni də təkin xəstəliyi olmasına baxmayaraq, o bir çox sahələrdə var. Onları təyin olunur və ondan sonra əldə etdiyimiz embriyonlardan HLA matching üsulu ilə bu uşağa uyğun olan donoru transfer edirik və beləliklə alınan hamiləlik nəticəsində uşaq bir yaşına çatdıqdan sonra təzə doğulan uşaq, onun sümük iliyindən qardaşına və ya bacısına transplantasiya etdikdən sonra həm uşaq sağalır, həm də bu ailənin yeni sağlam uşağı olur. Mərhəmə xanım, çox belə sevindim belə bir məlumatı eşitdiyimə görə və tamaşaçılar eşitsinlər mütləq olaraq. Həqiqətən də artıq bunun problemləri də var və həlli var və bu mərkəzi klinik xəstəxanada Mehriban xanımada müraciət edə bilərsiniz və bir elanı yenidən çatdırmaq istərdim nəzərinizə. Tibb üzrə fəlsəfə doktoru, mərkəzi klinikanın cərrahı, cərrah mama ginekoloqu Mehriban Musayeva ekstrakorporal mayalanma kampaniyasını davam etdirir və ekstrakorporal mayalama müalicəsi dərmansız 1840 AZN, dərmanla 2800 AZN-dir. AZN təşkil edib, müraciət edə bilərsiniz. Çox maraqlı həqiqətən. Və belə deyək də, bu sonsuzluğa gəlib çıxırıq. Sonsuzluğun siz hazırda bununla məşğulsunuz. Rast gəlinmə səbəbləri daha çox nəyə görə qadınlarda sonsuzluq olur? Qadınlarda birinci yerdə, bütün dünyada olduğu kimi, boru faktorlu sonsuzluqdur. Yəni, vaxtında keçirilmiş, məsələn, boru əməliyyatı və yaxud bir keçirilmiş infeksiyon prosesə görə borunun bağlanması və yaxud bəzən boru hamiləliyi səbəbindən borunun götürülməsi bütün dünyada olduğu kimi bizdə də boru faktorlu sonsuzluq birinci yerdədir. İkinci yerdə yenə də dünyada olduğu kimi yumurtalıq problemidir. Bu da bizdə Azərbaycan üçün bir endemik bir sindrom deyək, yəni xəstəlik demək, polikistik ovir sindromu var. Azərbaycanda da daha çox rast gəlinir. Bəli, bu zaman qadınlarda adət, aybaşı pozğunluğu, adətin 40 gündən, 45 gün üzərində olması və bunun səbəbi ilə bu folikullar normal yetişə bilmir. Və yetişmədiyi üçün vaxtında ovulyasiya olmur və ona görə də hamiləlik çox aşağı düşür. Bunun da müalicəsi olaraq, yəni bunun da bəlli kriteriləri, protokolları var. Bu xəstələrə ovulyasiya induksiyası vaxtında olunur. Əgər nəticə alınmırsa, o zaman xəstə ekstrakorporal mayalanma olunmalıdır. Bunlar üçün, məsələn, bizdə bəzi yerlərdə tətbiq olunur laparoskopik drilling əməliyyatı.
Bu əməliyyat ikinci olaraq bu xəstələrin, əgər birinci bunların məsələn polikistoz idi, over rezervi normadan artıq idi. Bu əməliyyat sayəsində bunların over rezervi düşür aşağı. Yəni antimiller hormonu öncə məsələn 4-ün üzərində idisə, əməliyyat olunur ki, ovulyasiyanız daha yaxşı olacaq, siz hamilə qalacaqsınız. O əməliyyatdan sonra həmin qadınlarda antimiller hormonu 1-in altına düşür. Və yenə də hamilə qalmaq oranı o əməliyyatdan sonra 10%-in altındadır və yenə də o həmin 90% xəstə ekstrakorporal mayalanma mərkəzinə müraciət etdikdə o zaman bunlar yüksək hamiləlik şansı olan qrupda deyil, olmurlar artıq. Aşağı şanslı qrupa düşürlər. Çünki onlardan toplanacaq yumurta sayı düşür aşağı. Ekstrakorporal mayalanmada başarılı olmaq üçün maksimum səviyyədə və keyfiyyətdə embrion əldə etməliyik. O embrionlar üçün də keyfiyyətli yumurta və yetərli sayda yumurtamız olmalıdır ki, biz onu seçə bilək. Məsələn, embrioskopa qoyaq, onları baxaq necə bölünür, blasta çatdıraq. 5-ci günə çatmaq üçün də bizə ən azı 7 embrion lazımdır ki, biz onun 5-ci gün embrionu transfer edə bilək xəstəyə. Amma bu lazımsız əməliyyatlar bu xəstələrin necə kişilərdə çox vaxt məsələn varikozel əməliyyatı olunur. Bizdə bu qadınlarda da drilling əməliyyatı olur. Bunlar ekstrakorporal mayalanmaya o xəstələrin gəlmə müddətini uzadır və nəticələrini çox aşağı salır. Yəni ekstrakorporal mayalanmaya gəlib çatdıqda da, yəni məsələn bunlar gələcəyi 1 ildən sonra, gəlirlər 10 ildən sonra. Amma 10 il ərzində həm yaşları artır, həm də bu daha ciddi problemlərlə gəlirlər. Aydındır. Və bu ekstrakorporal mayalanmadan öncə bəzi haşlama deyilən metodlar da var. İnseminasiya haşlama, bəli. O nədir? O, deməli, qadının yeni ovulyasiya induksiyasının yumurtasının follikullarını yetişdiririk, ovulyasiyanı təmin edirik və yoldaşının spermini xüsusi işləmə metodundan keçirdikdən sonra həmin spermini uşaqlığın içərisinə tətbiq edirik. Burada amma xüsusi kriterilər olur. Yəni, qadının boruları mütləq yoxlanılmalıdır və açıq olmalıdır. Yoldaşın spermi 5 milyon üzərində və hərəkətli spermi hazırladıqdan sonra 30% civarında olmalıdır ki, bu xəstəyə bu uşaqlıq daxili inseminasiya edəsiniz. Amma və hamiləlik şansı maksimal 15% əhatəsindədir. Ona görə, yəni bu ovulyasiya induksiyası ilə ekstrakorporal mayalanma arasında bir ortadır. Yəni xəstələr birinci bunu bəzən edirlər, sonra keçirlər. Yəni o həm qiymətə görə uyğundur. Yəni qiymətə görə uyğundur, amma doğru xəstəyə edilməlidir. Yəni hər xəstədə bəli, hər xəstə 4 il evliliyin üzərindədirsə xəstə. Bilirsiniz, bizim işdə əsas vaxtdır. Vaxt bizə qarşı çalışır, həmin xəstələrə qarşı çalışır. Ha, əgər, məsələn, baxmayaraq ki, illərdir ekstrakorporal mayalanma üçün hər il yeni nəyisə çıxır, yeni alətlər istehsal olunur. Amma nəticəni biz istədiyimiz, o nəticəni ona görə əldə edə bilmir ki, xəstələr, məsələn, əvvəl 30 yaşında bizə müraciət edirdisə, artıq indi həm gec evliliklər meydana çıxıb, həm xəstələr bu qəbul elədiyi qidalar onların genetik materialının pisləşməsinə səbəb olur. Modifikasiya olunması. Bəli. Bəli. Və sonsuzluğun öhdəsindən gəlmək üçün ümumiyyətlə siz bax deyirsiniz ki, biz bu problemi həll etməliyik də. Nələr tövsiyə edirsiniz? Nədir sizin planınız əsas? Ümumiyyətlə, əgər evli cütlükdən nəzərə tutulursa, vaxtında problem bilinməlidir. Yəni, illərlə qadın müalicə olunub, sonra yoldaşı müayinə olunmamalıdır. Əgər vaxtında müayinədən keçirilərsə, məsələn, 6 ay ərzində, əgər övlad sahibi olmadılarsa, müalicəyə başlamaq lazım deyil. Birinci, bəzi analizlərdən keçmək olar. Yoldaşın analizi ən asan keçirilən bir spermoqram analizidir. Əgər bir ilin üzərində evlilik alınmadısa, qadın borularını yoxlamalıdır mütləq. Tamam. Və bu nəticələr toplandıqdan sonra etap-etap müalicələr olunur. Birinci dediyimiz kimi ovulyasiya induksiyasından başlayırıq. Sonra əgər uyğundursa aşılama olunur. Əgər bunlar alınmadısa nəticə və xəstə əsas da odur. 4 ilin üzərindədirsə evlilik. Yəni əgər 4 ildə hamiləlik alınmayıbsa, normal yolla hamiləlik şansı 4-5%-dir. Yəni 4 ilə hamilə qalmaq şansı ilk bir ildə hamilə qalmaq şansı 80-90%-dir.
Əgər alınmadısa, illər keçdikcə bu faiz düşür aşağı. Ona görə də vaxtında, yəni etap-etap bütün müalicə metodlarına keçdikdən sonra əgər alınmırsa, xəstə ekstrakorporal mayalanmaya müraciət etməlidir. Mən telefon zəngimizi, telefon nömrələrimizi xatırlatmaq istərdim. Canlı bağlantıya qoşulub doktora öz suallarınızı verə bilərsiniz. 012 404 3110 və Instagramda həkim alt xətt işi səhifəsinə də sualları ünvanlaya bilərsiniz və yenidən mən bir Mehriban xanımın keçirdiyi kampaniyanın haqqında demək istərdim. Hörmətli tamaşaçılar, nəzərinizə çatdırım ki, tibb üzrə fəlsəfə doktoru, mərkəzi klinikanın cərrah mama-ginekoloqu Mehriban Musa ekstrakorporal mayalanma kampaniyasını davam etdirir və ekstrakorporal mayalanma müalicəsi dərmansız 1840 AZN, dərmanla isə 2800 AZN təşkil edir. Və məsəl üçün biz eşidirik, pasientlər gəlir, bir də görürsünüz dəri problemləri olur, məsəl üçün gözdə qurumalar falan olduqda və soruşduqda mütləq anamınız ki, sistemik nə problemlər var. Mənim rastıma gəlib, mənim praktikamda olub ki, xəstələr deyir ki, uğursuz ekstrakorporal mayalanmalar olub, sonra ciddi dərmanlar qəbul etmişəm. Yəni, uğursuzluq nəyə görə uğursuz olur? Uğursuzluğun əsas səbəbi keyfiyyətsiz embriondur. Yəni, əgər embriyon, əldə etdiyimiz embriyon doğrudan da keyfiyyətlidirsə və hər şey normal, yəni sistemə uyğun gedibsə, o zaman hamiləlik şansı yüksəkdir. Amma qadının birincisi, yəni yaşı yüksəkdirsə, bu hamiləlik şansını düşürür aşağı. Azospermisi varsa, yəni sperm testi ilə əldə olunubsa, bu da hamiləlik şansını düşürür aşağı. Və bəzi sistemik xəstəliklərin özü də bu süni mayalanma, ekstrakorporal mayalanmanın mənfi nəticələrinə səbəb olur. Məsələn, sistemik qurd şənəyi xəstəliyi, birləşdirici toxuma xəstəlikləri, autoimmun xəstəliklərin hamısı, yəni autoimmun tiroidit daxil olmaqla, bunlar xəstənin özünün öz bədən hüceyrələrinə qarşı bir reaksiyasının olduğunu deməkdir. Və yenə də biz bunlara xaricdən embriyon transfer etdikdə bizim bilmədiyimiz bu mitoxondrial səviyyədə hüceyrə cavab verir. Yəni o cavab verdiyi üçün, yəni bunlar da biz də dediyiniz kimi xəstəyə müraciət etdikdə öncədən anamnez topluyuruq və əgər bir sistemik xəstəliyi varsa, mütləq onun həkimi ilə birlikdə bu problemi xəstə remissiya halında olduqda, məsələn bizə çox revmatoid artriti, qırmızı qurd şənəyi xəstəliyi olan bir çox xəstəmiz var və əgər həkimi ilə yəni bütün hamiləlik boyu dərmanların qəbul etdikdə, vaxtında analizlərin yoxlandıqda müsbət nəticələr əldə etmək olur. Aydındır, amma yenə də mümkündür. Bəli, çox təşəkkür edirəm Mehriban xanım, çox təşəkkür edirəm. Sizinlə yenidən görüşmək üçün çox vacib məlumatları bizə çatdırdınız, maarifləndirdiniz. Qonağımız tibb üzrə fəlsəfə doktoru, Mərkəzi Klinik Xəstəxananın cərrah mama-ginekoloqu Mehriban Musayeva idi. Biz kiçik reklam fasiləsindən sonra yenidən studiyada ikinci qonağımızla olacağıq. Biz yenidən studiyamızdayıq. İkinci qonağımız artıq bizimlədir və bugün biz qaraciyər və qaraciyər xəstəlikləri haqqında söhbət edəcəyik. Demək istərdim ki, bilirik ki, qaraciyər orqanizmin laboratoriyası funksiyasını yerinə yetirir. Bədəndə olan bütün toksinlərdən orqanizmi tənzimləyir, təmizləyir. Ona görə mütləq olaraq biz qaraciyərimizi sağlam saxlamalıyıq. Bunun üçün nə etməli? Bax, bu mövzu haqqında biz ətraflı danışacağıq. Mütləq ekrana yaxın əyləşin. Qonağımız fitoterapevtlər İctimai Birliyinin rəhbəri, Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru Məlahət xanım Qəhrəmanovadır. Xoş gəlmisiniz. Çox sağ olun. Necəsiniz? Çox sağ olun. İşlərinizdə uğurlar arzulayıram sizə. Mən də sizi çox şad oldum bizim studiyamızda görməyə. Çox sağ olun. Məlahət xanım, gəlin başlayaq. Ümumiyyətlə, qaraciyər bizim orqanizmda nə funksiyası yerinə yetirir? Qaraciyər öd xəstəlikləri dedikdə bunları ödü qaraciyərdən ayırmaq mümkün deyil. Bəli. Ona görə ilk öncə qaraciyərin funksiyasından danışacağım və həmçinin də ödün funksiyasını mütləq biz nəzərə almalıyıq. Çünki bunlar bir-biri ilə çox sıx əlaqəli orqanlardır. Siz qeyd etdiyiniz kimi, bəli, təbii ki,
qaraciyər orqanizmin laborator funksiyasını daşıyır. Həmçinin də qaraciyər orqanizmin daxili mühitin sabit saxlanmasında birbaşa rolu var. Və orqanizmə düşən bütün zəhərli maddələrin zərərsizləşdirilməsində təbii ki, qaraciyərin mühüm rolu var. Bununla yanaşı, qaraciyərin funksiyası orqanizm üçün çox önəmlidir və çox şeylər sadalamaq mümkündür. Və qaraciyərdə yaranan patologiyalar mütləq öddə də öz funksiyasındakı dəyişikliklə bir üzə verə bilir. Qaraciyərdə biz həmişə işidirik ki, insanlarda adətən çox vaxt xroniki gepatitlər olur və bu xroniki gepatitlər uzun müddət insanlarda müalicə olunmadıqda illər keçdikcə müəyyən fəsadlara gətirib çıxarır. Əsas amillər, qaraciyəri zədələyən amillər hansılardır? İnfeksiyon xəstəliklər, alkollu içkilərə aludəçilik, mədə-bağırsaq sistemində olan, məsələn, uzun müddət müalicə alan insanlar var ki, medikamentoz müalicələrdən uzun müddət müalicə alan insanlar da soyuq dəymə də deyərdim ki, yanaşı olaraq qoşulur və infeksiyon xəstəliklər, parazitar xəstəliklər özü də qaraciyərin funksiyasında müəyyən dəyişikliklər əmələ gətirir. Adətən ultrasəs müayinəsi zamanı insanlar daha çox nəyə rast gəlir? Öd kisəsi, qaraciyərin kalsinatlaşması, bərkiməsi, pi infiltrasiyasının olması adətən bunlar daha çox görünür və laborator müayinələrdə isə ən çox qan göstəricilərində alat-asatı miqdarının artması, bilirubinin artması, bunlar hamısı demək olar ki, qaraciyərin funksiyasının pozulmasından və patologiyadan xəbər verir. Bununla yanaşı, biz qısa da olsa mən vurgulamaq istərdim, ödün funksiyasını. Ödün funksiyasını mən ən çox qaraciyərdən danışanda adətən ödün funksiyasında daha çox dayanıram və insanlarda bir çox xəstəliklərin əmələ gəlməsində qaraciyər və ödün funksiyasının pozulması həzm sistemi orqanlarında birbaşa rol oynayır. Həzm sistemi orqanları dedikdə biz tək mədə-bağırsağı nəzərdə tutmuruq. Burada qaraciyərdən başlayaraq öd kisəsinin funksiyasının pozulması və həmçinin də mədə-bağırsaq sistemində yaranan köpün, qəyirmənin olması. Bugün ən çox insanlar bundan şikayət edir. Qəbizliyin olması və həddindən artıq qəyirmə, ürək bulanma, bəzən səhər-səhər dururlar, ağızlarında acılıq olur, dilin üstü ərpli olur, sağ qabırğa altı nahiyədə ağrının olması. Biz deyirik ki, qaraciyərdə ağrı olmur, amma öd kisəsi qoşulanda təbii ki, burada mütləq sağ qabırğa altı nahiyədə xroniki xolecistitlərdə, kəskin xolecistit zamanı bu müşahidə oluna bilir. Biz ümumiyyətlə parazitar xəstəlikləri mən həmişə vurğulayıram. Əgər lambliozu olan xəstələr varsa, lambliozlu xəstələrin əksəriyyətində öd kisəsinin funksiyasında pozulmalar müşahidə olunur və bu zaman xəstələrdə daha çox öddə selin miqdarının artması müşahidə olunur. Ödün ultrasəs müayinəsi zaman divar qalınlaşması, qatlaşması, çöküntülərin yaranması, hətta bəzi həkimlərimiz qum dənəciklərinin olması, palçığa bənzər olması belə qeydlər edirlər. Bu o deməkdir ki, ödün funksiyası pozulur və get-gedə o qatlaşmış öd daşlara çevrilə bilir. Və qaraciyərdən gələn öd qızılı rəngdə olur və o öd kisəsində qaldıqca, çox qaldıqda qatılaşmış və çöküntülü olduğu üçün zeytun, tünd zeytun rəngini alır və yaşıl, tünd yaşıl rəngə çalır. Və bu nə deməkdir? Öd sekretiyası azalırsa, ödün ifrazı zəifləyirsə, təbii ki, burada öd kisədə uzun müddət qaldıqca həmin dediyimiz o xroniki prosesləri yaradır ki, orada qum dənəciklərinin yaranması, kalsinatların yaranması, kristalların yaranması müşahidə olunur ki və gələcəkdə də daha böyük fəsadlara gətirir. Və iltihabı proses olduqda soyuq dəymələr zamanı həmin xəstələrdə görürsünüz ki, sağ qabırğa altı nahiyədə bayaq qeyd etdiyim kimi kəskin pristop şəkilli, tutma şəkilli ağrılar, sancılar olur və bu da get-gedə xəstələrdə xroniki hala keçir və uzun müddət xəstə bundan əziyyət çəkir. Və həzm sistemi pozularaq, təbii ki, meteorizm yaranır, köp yaranır. Köp yarandıqda isə demək olar ki, diafragmanı sıxır və ürəkdə döyüntünün artması, taxikardiyanın əmələ gəlməsi müşahidə olunur, təzyiqin artması müşahidə olunur. Xolesterinin miqdarının artması müşahidə olunur. Bu kimi hallarla xəstələr özünü narahat hiss edirlər. Ona görə öd kisəsinin funksiyasıdır. Mən həmişə daha dəqiq
vurgulamaya çalışıram ki, çünkü bazen insanlarda uzun müddet mide bağırsak, bayağı dediğimiz gibi köp olduqda, qəbizlik olduqda, mide bağırsak sistemində müalicələr aparırlar ve öz başına müəyyən dərman, işlədici dərmanlardan, köp əleyhinə olan dərmanlardan istifadə edirlər ki, bu da sonunda müalicənin effektiv olmamağına gətirib çıxarır. O yüzden öd kisəsinin funksiyası həzm sistemi orqanlarında birbaşa rolu olur. Ona göre bazen görürsünüz ki, endoskopik muayene zamanı mədə bağırsaqda elə də narahatçılıq olmur. Axaliyadır, istər reflükslardır, istər bulbitdir, bu kimi xəstəliklərdə xəstələr uzun müddət müalicə alırlar. Amma öd kisəsi nəzərdən qaçarsa, öd kisəsinin funksiyası bərpa olmazsa, həmin o xəstəliklərin tam müalicəsinə nail ola bilmirlər. Bu yüzden de nəsə demək istəyirsiniz? Mən bilmək istəyirdim, öd kisəsi ultrasonografiya ilə ancaqdır, UZI müayinəsi, yoxsa başqa görünməyən problem olduqda başqa müayinələr də etmək lazımdır? Təbii ki, əgər diskineziya çox vaxt ultrasəs müayinəsi müəyyən edilmir. Onun xüsusi yoxlama müddəti var, yəni ultrasəsdə biz əvvəlcədən o xəstəni hazırlayırıq və o müalicədən sonra, yəni müayinəni dəqiq aparılması üçün o proseduru edirik. Amma bəzən MRT-yə də təbii ki, müraciət eləyə bilir xəstələr. Çünki divar qalınlaşmasıdır, qatlaşmış öddü, çöküntülü öddü. Bunlar ultrasəs müayinəsi zamanı çox dəqiq, indiki aparatlar çox dəqiq və effektiv görmək mümkündür. O yüzden həkim peşəkarlığı çox önəmlidir. Diskineziyalarda təbii ki, çox vaxt ultrasəs müayinə zamanı görünmür və o prosedur biz eləyirik və o uşaqlarda da, böyüklərdə də ən çox diskineziya uşaqlarda rast gəlinir. O yüzden biz mütləq burada həm paralel olarak parazitlerin yoxlanmasını nəzərə alırıq, həmçinin də o ultrasəs müayinəsi zamanı onu aşkarlamaq mümkündür. Amma daşlardır, təbii ki, öd kisəsinin başqa, məsələn, qatlaşmış, çöküntülü, ən çox da, məsələn, daşların dəqiq ölçülərində təbii ki, ultrasəs müayinəsi ilə yanaşı, əgər şübhəli məqam olarsa, MRT-yə də müraciət etmək olar. Amma biz, əsasən, mən ödün funksiyasını ona görə daha çox vurğulayıram ki, ödün tərkibində olan öd mühtəviyyatının tərkibində olan komponentlər birbaşa bağırsaqlarda həzmin sorulmasında iştirak etdiyi üçün çox önəmlidir ki, öd sekretiyası normal olsun və öd normal ifraz olunsun. Və öd normal ifraz olunduqda təbii ki, orqanizmdə həzm prosesində normal demək, inkişaf ola bilir, normal, məsələn, insanlar özünü hiss edə bilir. Və bununla yanaşı onu da qeyd etmək istərdim ki, məsələn, köp qəbizliyi ki, biz deyirik, köp zamanı ödün, məsələn, funksiyası pozulduqda bu köp gəyirmə olur və insanlarda, hətta səhər-səhər bəzi insanlarda söz var ki, səhər dururam, ödümü kusuram, sonra rahat oluram. Belə-belə deyirlər. Bəli. O yüzden biz əsasən nəyi nəzərə almalıyıq? Qəbizlik olan insanlarda ödün funksiyası mütləq önəmlidir və öd kisəsinin funksiyası pozularkən, öd sekretiyası azalırsa, həzm, öd yaxşı ifraz olunmursa, bağırsaqlarda olan demək, bakteriyaların çürümə və qıcqırma prosesi sürətlənir və o yüzden də köpün gəyirmənin qəbizliyə meyillilik daha çox artır. Və bilirik ki, əgər qəbizlik olan insanlar uzun müddət, məsələn, identifikasiya aktı olmadıqda onlarda sonradan bu xroniki hal alır. Elə xəstələrimiz var ki, müraciət edir 10 gündən, 5 gündən, hətta kiçik yaşlı uşaqlarda qəbizliyə meyillilik çoxdur və həddindən artıq qəbizlik olduqda müəyyən fəsadlar üzə çıxır və burada allergik reaksiyalar qaçılmazdır. Öz sekretiyası azaldıqda, qəbizlik olduqda təbii ki, adətən orqanizmdə həssaslıq artır, bilirubinin miqdarı artır qanda və yaşlı nesil arasında qəbizliyə meyillilik daha çox olur. Onlar oturaq həyat tərzi keçirdiyi üçün qida rasionunun normal olmaması, mayı az qəbul etdikdə təbii ki, bu durğun həyat tərzi olan insanlarda qəbizliyə meyillilik daha çox olur. Adətən insanlarda ən çox rast gəlinir atonik qəbizliyə və spastik qəbizlik də olur insanlarda, amma atonik qəbizlik zamanı insanlarda adətən səpkilərin olması, qaşınmaların olması, allergik həssaslığın artması daha çox müşahidə olunur. Və bu orqanizmdə olan toksikliyin artması sayəsində bu nəticə ola bilir.
Məlahət doktor, çox maraqlı mövzulara toxunursunuz. Mən istəyirəm telefon bağlantısı olsun bizdə və tamaşaçıların sizləri suallarını ünvanlasınlar. 012-404-3110 telefon nömrəsi ilə Məlahət xanıma suallarınızı verə bilərsiniz doktorumuza və Instagramda həkim alt xətt iş işi hesabına da suallarınızı ünvanlaya bilərsiniz. Mən istərdim uşaqlarda olan helmintlərdən, qurtlardan danışaq, onların müalicəsindən. Onlar problem deyil. Biz helmetler, yani mədə bağırsaq sistemində bu mövzu o qədər yanaşı bir-biriyle sıx əla gəldi ki, kaçılmazdı. Təbii ki, helmetler olduqda qurtların növləri var və bu qurtlar üç qrupa bölünür. Həmçinin girdə qurtlar, lent şəkillilər və sorucular. Girdə qurtlardan ən çox biz rast gəldiyimiz askaridozlardır və bu, bununla yanaşı haşlanan qurtları daha çox bugün aktiv görünür. Yəni, müayinə zamanı biz çox rast gəlirik. Bundan başqa bizim lambliozlar, öd kisəsi, öd yolları, öd axarı, 12 barmaq vasitəsilə öd yollarına və ödə qədər qalxa bilir. O yüzdən öddə seliyin miqdarı artdıqda bu parazitar xəstəliyi olan insanlar da bu, daha çox narahatçılıqlara səbəb olur. Sadaladığımız bayaqki kimi qəbizlikdir, köpdür, qəyirmədir, ürək bulanmadır. Uşaqlarda da. Uşaqlarda da həssaslığın, allergik həssaslığın artması çox müşahidə olunur. Və gecə tutma şəkilli qaşınmaların olması ödün funksiyası pozulduqda lambulioz olan xəstələrdə daha çox müşahidə oluna bilir. Bəli. Bununla yanaşı biz başqa helmetlərdən də askaridozlu xəstələrdən danışa bilərik ki, uzun müddət onlar görürsünüz ki, müalicə almadıqda dəridə bu məxmərək deyirik, məsələn, krapivnitsə məxmərəyin daha çox aktiv olması müşahidə olunur. Çünki qurtların ağız suyunda ifraz olunan o toksiki zəhərlənmələr sonradan o allergik reaksiyaların artmasına gətirib çıxarır. Və müayinə zamanı, əgər aşkarlanırsa, hətta bir insanda 3, 2, hətta 4 qurtun olması belə müşahidə oluna bilir. Bu yüzden de qurtların müayinəsi mütləq şərtdir. Mədə bağırsaq və həzm sistemi orqanlarında, öd qaraciyər xəstəliklərində bunlarla yanaşı onu da müayinə etmək daha məqsədə uyğundur. Çünki çox xəstələr olur ki, uzun müddət mədə bağırsaqdan müalicə alırlar, gedirlər kosmetoloji müalicələr alırlar, dəridə olar səbqilərdən. Amma səbəb əsas səbəb qaldığı üçün sonradan həmin insanlarda müalicənin nəticəsi, effektivliyi çox az olur. Və bu üzdən də biz həmişə tövsiyə edərdik ki, yanaşı gedişli xəstəliklərdə mütləq parazitlər nəzərə alınsın. İstər dəri xəstəliklərində, dəri xəstəliklərində də mütləq mədə bağırsaq, öd qaraciyər və qurt xəstəlikləri nəzərə alınmadı. Çünki dəri xəstəliklərində əgər paraziti olan insanlarda dəridə effekt almaq çox çətin olur və bəzən görürsən ki, zədələnmiş dəri olur, dərinin müalicəsi mütləq aparılmalıdır. O demək deyil ki, məsələn, biz qurdu müalicə elədik, dəri tam sağalsın. Qurt müalicə oluna bilər, amma dəridə o uzun müddət qala bilər və onun üçün dəri xəstəliklərində parazitar xəstəliklər, dərinin öz parazitar xəstəlikləri də ola bilir. O yüzdən də mədə bağırsaq sistemi xəstəlikləri ilə yanaşı bunların getməsi daha effektiv nəticə verə bilir. Biz uzun müddət, məsələn, xəstələrdə rast gəlirik ki, saç dökülməsi olur, məsələn, görürsünüz, dəridə səpqilər olur, qızartılar olur, bəzən yağlılıq olur saç diblərində, əllərdə görürsünüz ki, göbələk olur, ya bəzən dəridə çatlar əmələ gəlir, dermatomikozlar bugün çox tez-tez rast gəldiyimiz xəstəliklər, dəmirovların növləri var. Bu xəstəliklərdə mütləq yanaşı gedişli daxili xəstəliklər, daxili sadaladığımız həmin o mədə bağırsaq, öd qaraciyər, parazitar xəstəliklərlə yanaşı aparıldıqda daha effektiv nəticə almaq mümkündür və bu birbaşa göstərişdir. Diagnostika necə aparılır, Məlahət xanım? Məsələn, uşaq gəldi. İndi valideyn şikayəti var, çox həssasdır, aqresivdir, bəlkə qəbizlik də var. Yəni, burada baxın, çox gözəl bir sualdır əslində. Çünki diagnostika burada önəmlidir. Bəzən xəstələrimizdə belə bir fikirlə gəlirlər ki, nə isə yazın, biz müalicə eləyək. Nə isə, bir müayinəni sevmirlər. Amma bir şeyi unutmaq olmaz ki, daxili xəstəlikləri, əsas patologiyanı tapmadıqda heç bir xəstəlikdə istənilən nəticəni almaq olmur. Onlar uzun müddət əziyyət çəkirlər. Məsələn, çox həkimlərə gedirlər.
bir çox həkimləri gəzirlər, amma deyirlər həkimlər belə, həkimlər getdim, nəticə olmadı. Amma baxıb görürsək ki, bu xəstə özü heç bir müayinəni keçmir və keçmək istəmir. Əsas səbəb tapılmadığı üçün xəstədə istənilən müalicənin effekti olmaya bilər. Ona görə mütləq dəqiq diagnostika hər şeydən önəmlidir. Uşaq gəlirsə, təbii ki, biz ilk öncə anamnez toplayırıq və valideynin dediyi anamnez əsasında onun şikayətlərinə əsasən təbii ki, müayinələr aparılır. Bu müayinələrdə laborator müayinələr olur, təbii ki, lazım olarsa ultrasəs müayinəsi olur. Xəstənin şikayətindən asılı olaraq saç problemi varsa, onun saç diblərinin müayinəsi, mikroskopik müayinəsi, tükün analizi və bununla yanaşı istər, məsələn, orqanizmdə tək, məsələn, parazitlər deyir ki, əgər paraziti olan insanlarda, demək olar ki, orqanizmdə olan vitaminlərin, vitamin balansının sorulması təbii ki, ləng olur. Və bu ləng olduğu üçün biz məcburi bunları yanaşı gedişli vitamin dedi, kalsidi, magnidi, məsələn, müəyyən bu analizləri, mikroelementləri mütləq yoxluyuruq. Əgər saç dökülməsindən müraciət edirsə uşaqlar, ya qurd xəstəliyindən əziyyət çəkirsə, valideynin şikayətinə uyğun olaraq bunlar tətbiq olunmalıdır və olunur. O yüzdən də xəstələrdə biz bu nəticələri ona görə Nərgiz Klinikası Təbii Üsullarla Müalicə Mərkəzi olaraq biz ən çox biz təbii üsullara üstünlük veririk. O yüzdən də bizim müalicələrimizin effektliyi məhz təbii üsullarına müalicə olmasıdır. Və parazitar xəstəliklərdə, qurd xəstəliklərində yanaşı gedişli xəstəlik varsa mütləq onu da nəzərə alırıq. Yəni, qurdu olan uşaqların əksəriyyətində dediyimiz kimi sinir sistemində gərginlik olur, mədə bağırsaq problemi olur, belə uşaqlarda allergik həssaslıq olur, bəzən belə uşaqların əksəriyyətində uzun müddətli öskürəklər olur ki, o öskürəyi, məsələn, nə qədər müalicə edirlər, uzun müddət antihistamin dərman preparatları istifadə edirlər, ya işlədici dərmanlardan, bayaq qəbizlikdən danışırıq, istifadə edirlər. Əgər düzgün müayinə aparılmayıbsa, təbii ki, 1-2 aydan sonra yenə həmin demək olar ki, proses xəstədə qalmış olacaq. Ona görə ki, əgər biz düzgün müayinəni aparmadıq, xəstədə qəbizlik uzun müddət davam edirsə, işlədici dərmanlardan istifadə edirsə, nə nəticə olur? Bağırsaq florası pozulur, bəzən elə insanlarda heç bir dərman təsir etmir, ondan sonra daha çox əziyyət çəkməyə başlar. Amma əsas səbəb qalır, ödün funksiyası bərpa olunmursa, öd turşusu normal ifraz olunmursa, yəni həzimdə iştirak etmirsə, təbii ki, qəbizlik uzun müddət davam edəcək. Bağırsaq fermentləri, mədə şirəsi, yəni mədəaltı vəz demək olar ki, burada rolu var. Bunların hamısı nəzərə alındıqda, düzgün müayinə aparıldıqda bizdə çox xəstələr gəlir ki, qəbizlikdən əziyyət çəkən. Bu müayinələri biz düzgün aparıb, öd kisəsinin funksiyasını bərpa etməklə, məsələn, mədə bağırsaq sisteminin düzgün müalicəsində o qəbizliyi aradan qaldıra bilirik. Mən demək istərdim, məsəl üçün, qaraciyərdə bu problemi aldı. Siz deyirsiniz ki, o problem aradan götürülməlidir. Sizin o fərqli üsul nədir? Mən bilirəm, sizdə fərqlidir. Nə ilə müalicə edirsiniz? Bəli, bizim fərqli üsullardan ən gözəl, məsələn, dəyərli müalicə metodumuz birincisi təbii üsullarla verilən dərman bitkilərdir və ödün yuyulma proseduridir. Ödün funksiyasını bərpa etmək üçün öd yolları, öd axarını təmizlədikdə, həmin parazitləri təmizlədikdə öd funksiyasını bərpa edə bilir. Ona görə ki, ödün yuyulması prosedurunu bəzən tubaş kimi ev şəraitində edirlər və onunla kifayətlənirlər. Bu müalicə deyil. O müvəqqəti sadəcə bağırsaqları təmizləyirlər və ya hansı müddətdəsə bir rahatçılıq tapa bilirlər. Amma ödün yuyulma prosedurası bizdə sistematik aparılır. Və birinci gün o prosedur klinikada aparılır, bağırsaqlar tam yuyulur aparat vasitəsilə, kolonoterapiya vasitəsilə və sonradan ora verilən müalicə. Baxın, həmin prosedura vaxtı qaraciyərdə olan bütün toksik maddələr orqanizmdən təmizlənir, tam orqanizm detoksu olunur. Həmçinin öd kisəsinin funksiyası bərpa olur, qatlaşmış öd, çöküntülü öd, həmin öd möhtəviyyatı xaric olur. Bundan yanaşı. Bu, məsələn, böyrək daşları necə ki, CD vasitəsilə xarici olur. Nəcis vasitəsilə də biz öd yollarında, öd axarında olan həmin o prosedur zamanı bunları təmizləyirik. Mədə altı vəz axacaqlarında olan öd qalığı təmizlənir. Mədə bağırsaq sistemi təmizlənir. Bağırsaqlarda, bağırsaq daşları, bağırsaq xovlarında olan
kiriyacləşmiş, çöküntülü, həmin o bağırsaqlar tam təmizlənir və orqanizm get-gedə öz funksiyasını bərpa edir. Və yuulmadan sonra verilən müalicə önəmlidir. Və o müalicə bizim sırf təbii üsullarla müalicədir. Və o müalicədən sonra insanlarda həm çəki atmır. İnsan orqanizmində, bir insan orqanizmində 8 kilogramdan 25 kilograma qədər nəcis kütləsi olur. Və onlar uzun müddət bədəndə qaldıqda görün nə qədər toksiklik artır orqanizmdə, nə qədər bağırsaq daşlarının əmələ gəlməsi yarar. Yəni bu prosedurlar bütün bədənin təmizlənməsində və həmin o prosedurdan sonra insanlar özünü çox rahat olur. Bədəndə olan allergik səpkilər azalır, bəli, o allergik həssaslıq azalır və o ağızda acılıq, ürək bulanma, köp, gəyirmə, get-gedə bunlar hamısı normaya düşür və həm alatasatın normaya düşməsini müşahidə edirik, bilirubinin azalmasını müşahidə edirik, həmçinin də xolesterinin miqdarının normada olmasında birbaşa öd kisəsinin funksiyasının rolu var. O yüzden bu sistematik apardığımız müalicələr çox effektiv təsirə malik olur və bizdə həmin müddətdə ödün yulma prosedurunda mütləq parazitlərin də orqanizmdən xarici olması müşahidə olunur və xəstələr bunu gözləri ilə görüb və müşahidə eləyə bilirlər. Yəni bu parazitlərdən tam sağalma mümkündür də? Təbii ki, bizim klinikamızda bizim görüntülərimiz də var, amma biraz indi televiziya vasitəsilə çox elər göstərmirik. O parazitləri ki, valideynlər evdə çəkirlər, bizə göndərirlər ki, uşaqlarından hansı parazitlərin düşdüyünü özləri müşahidə eləyə bilirlər. Bir də siz toxundunuz ki, uşaqlarda o səpkilər falan və saç dökülmələri ola bilər. Bax, bu da qara ciyərlə, o helmintlərlə bağlı ola bilər. Bəli, qurdun birbaşa rolu var. Çünki bayaq qeyd etdiyimiz kimi, orqanizmdə olan vitaminlər, yağlı vitaminlər öd turşusu vasitəsilə biz deyirik ki, orqanizmə mənimsənilir, sorulur. Əgər öd sekretiyası azalırsa, dediyimiz kimi lambliozu varsa, paraziti, askaridi varsa, bu orqanizmə o vitaminlər normal sorulmadığı üçün xəstələrdə bu proses saç dökülməsi tək, məsələn, mədə, bağırsaq öd deyil, yerli də ola bilir. Yerli, məsələn, parazitlər dəridə olan, saç dibində olan yağlılıq, kəpək, qızartıların olması, dəmirovun olması, sebariya özü də saçları tökə bilir. Amma bununla yanaşı, orqanizmdə immun sistem zəifdirsə, dediyimiz kimi parazitlər aktivdirsə, təbii ki, saç dökülməsinin qarşısını heç nəylə almaq mümkün olmur. Ona görə biz müalicələri apardıqda kompleks müalicələr aparırıq. Xəstəlikdən asılı olaraq sağlam insanda sadəcə olaraq o müalicəsini, saçın müalicəsini apara bilər, amma normal halda, yəni belə insanlarda daxili sekretiya vəzlərinin funksiyasını nəzərə alırıq, parazitar xəstəlikləri nəzərə alırıq, vitamin, mineralları nəzərə alaraq və biz o müalicələri tətbiq edirik ki, bu da istənilən nəticəni verə bilir. Şəkər xəstələrində yanaşma necədir sizdə? Bu qaraciyər problemi olduqda, ümumiyyətlə şəkər kompensasiya olunmayan fazada olduqda. Mən bilmək istəyirəm, sizin xüsusi metodlarınız varmı? Bəli, bizdə endokrinologumuzda fəaliyyət göstərir və endokrinoloji baxışdan keçərsə, biz o müayinələri nəzərə alırıqsa, təbii ki, bizim klinikamızda təbii üsullarına, şəkər xəstəliklərinə də çox gözəl müalicə metodları var. Dediyimiz kimi, qara ciyərin funksiyası, ödün funksiyası, mədəaltı vəzin funksiyasını bərpa etməklə onlara da yaxından kömək edə bilirik. Amma mən bu məqamda daha aktiv olan bu aylarda zob xəstəliyinə toxunmaq istərdim. Bu da endokrinoloji xəstəliklərdir. Zobun müalicəsi klinikamızda çox effektiv aparılır. Və təbii üsullarla aparıldığı üçün, məsələn, uzun müddət xəstələr o dərman preparatlarını istifadə etmirlər. Xırda düyünlər olur, ilkin stadiyaları olur, kistoz dəyişiklikləri olur. Bu zob xəstələrində biz təbii ki, endokrinoloji demək olar ki, göstəriciləri nəzərə alaraq bu müalicələri də təbii üsullarla aparırıq. Və zobun kiçik düyünlərinin, kistos dəyişikliklərin. Məsələn, uzun müddət prolaktini yüksək olan xanımlar var. Onlar onu heç bir şeylə onu sala bilmirlər. Amma bizim öz xüsusi dərmanlarımız ki, var bitki tərkibli, onlarla biz onları lazımı dərəcədə normaya gətirə bilirik və o düyünlərin əriməsində çox gözəl yaxından kömək edir. Bilirsiniz, burada endokrinoloji xəstəlik şəkərdir, zobdur, qadınlarda məsələn, menstrual siklin pozulmasıdır. Bunlar hormonal problemlərdir və bunlara daha ciddi yanaşaraq,
paralel şəkildə biz həkimlərimizlə yanaşı. Elə xəstəliklər var ki, onlara daha dəqiq endokrinoloji müayinələr lazımdır. Bunları nəzərə alaraq çox effektiv biz paralel müalicələr aparıq. Bəzən elə xəstələr var ki, yüngül stadiyalarda onlara uzun müddət dərman içməyə ehtiyac yoxdur. Amma biz onu həmin ilk anlarda, o məsələn, difuz dəyişikliklik olduqda, zob müayinə, ultrasəs müayinəsi zamanı çox vaxt difuz dəyişiklik, xırda düyürlər, məsələn, deyirlər ki, kistoz dəyişir. Bunları vaxtında, anında biz zobun müalicəsini apardıqda çox effektiv nəticələr alırıq. Mən təqdim edəndə də fitoterapevtlər ictimai birliyinin rəhbəri kimi, yəni sizdən bir sualım var ki, ümumiyyətlə bir müraciət etsəz, insanlar bəzən aralamaq üçün çaylar içirlər və onlar da qaraciyərə çox toksiki təsir göstərir. Yəni burada yanaşma biraz ki, sizdən eşitsinlər və həssas olsunlar ki, hər çayı içmək olmaz. Bəli. Bilirsiniz, bitkilərin tərkiblərinə görə çox fərqlidirlər. Necə ki, misal, bax, biz danışdıq endokrinoloji xəstəliklərdən, parazitar xəstəliklərdən, allergik həssaslıqdan. Necə ki, bu dərmanlar bu qruplara bölünür. Deyirik, antihistamin dərman, sedativ dərman preparatları, sakitləşdirici, məsələn, dərman preparatları var, böyrək, məsələn, preparatlar. Bunlar hamısı qruplara bölünür, antibiotiklər. Yəni, bunlar hamısı ayrı-ayrı qruplara bölündüyü kimi, bitkilər də qruplara bölünür. Orada fitoqarmon tərkibli bitkilər var ki, onları biz endokrinoloji xəstəliklərdə daha geniş hormonal dəyişiklikləri olan xəstələrdə fitoqarmon tərkibli bitkilər daha çox istifadə edir. Əsəb əleyhinə olan, məsələn, dərman bitkilərimiz var. Onlardan biz uzun müddət dərman bitkilərindən əlavə bitki tərkibli apteklərimizdə dərmanlardan istifadə edirik. Sakitləşdirici, sedativ, neuroleptik dərman bitkilər var. Bu tərkibli də bitkilərimiz var. Yəni, bu bitkilər qruplara bölündüyü üçün və burada da düzgün seçim və farmakoloji təsiri və kimyavi tərkibini bilmədən istifadə olunan bitkilər təbii ki, orqanizmdə lazımı nəticəni verməyəcək və dediyiniz kimi o toksik təsiri göstərə bilər. Toksik təsir hansı bitkilərdə olur? Əksər bitkilərdəki tərkibində aşı maddələr var. Onlar düzgün istifadə olunmadıqda, düzgün seçim olunmadıqda onlar təbii ki, zərər verə bilər. Arıqlama prosedurları, bəli, biz deyirsiniz ki, arıqlama prosedurları. Təbii ki, müəyyən çaylardan istifadə edirlər, müəyyən dietoloqlarla müraciət edirlər. Bu çox yaxşı halda, hər kəs özünün seçimidir. Amma çayları içdikdə, təbii ki, çox doğru vurğuladınız, çox və diqqətli olunmalıdır. Bugün dəmlənən bitki sabah içilməməlidir. 24 saat ərzində, 12 saat ərzində o bitki içilməli və yenisi dəmlənməlidir. Onu da düzgün istifadə etmirlər, termosda aylarla saxlayırlar, ay damcı ilə içirlər. Baxın, o bitkilərin tərkibləri dəyişir və o toksiklik artır və düzgün də istənilən nəticəni verməyə bilir. Qaraciyəri də zədələyir. Bəli, çünki bayaq qeyd etdim, hər bir bitkinin farmakoloji təsiri var, kimyavi tərkibi var və insan orqanizminə təsir mexanizmi var. Qurtqovucu çayları, məsələn, biz deyirik, dərman bitkilərini deyirik, ya dərman preparatlarını deyirik, onun qurtqovucu təsiri nədir? Onun toksikliyi və o orqanizmə aşırı dərəcədə çox qəbul olunarsa, toksik təsir yaradacaq. Ona görə bu dərmanlar, bitkiləri istifadə etdikdə düzgün dozalanma və düzgün seçim və mütəxəssis tərəfindən seçilməlidir. Çox təşəkkür edirəm, minnətdaram. Və əlbəttə ki, eşitdilər, o çaylardan istifadə edənlər və daha diqqətli oldular. Mən bir daha demək istərdim sizə, tamaşaçılarımıza ki, fitoterapevtlər İctimai Birliyinin rəhbəri, Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru Məlahət xanım Qəhrəmanova studiyamızın qonağı idi. Biz sizlərlə sağollaşırıq, sabah həftə sonudur və qarşıdan Ramazan bayramı gəlir. Hər kəsin bayramını ürəkdən təbrik edirəm, hər bir ailəyə sevinc, ruzi və can sağlığı arzu edirəm. Sağ olun, birinci gün inşallah görüşərik.